O, Azərbaycan ordusunun 100 illiyi ilə bağlı keçirilən hərbi paradda nümunəvi çıxışı ilə yadda qaldı. Hərbi Hava Qüvvələrinin ən peşəkar pilotlarından biri idi. Söhbət, təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin pilotu polkovnik leytinant Rəşad Atakişiyevdən gedir. Bugün pilotumuzun doğum günüdür. O, havada ən çətin təhlükəli manevrləri həyata keçirirdi. Daha çox isə Azərbaycan ordusunun 100 illiyi münasibəti ilə keçirilən paradda nümayiş etdirdiyi bacarığı ilə yadda qaldı. Bugün isə pilot Rəşad Atakişiyevin doğum günüdür. İşinə çox bağlı, mərd, cəsur insan olmaqla qısa bir zaman ərzində təcrübəli pilotlar sırasına keçir və hərbi hissə komandirinin mavini vəzifəsinə kimi yüksəlir. Sənətinə olan sevgisinə görə, polkovnik leytinant ailəsinə kifayət qədər vaxt ayıra bilmədiyi üçün həmişə onlardan üzrxahlıq edirdi. Aprel döyüşlərindəki iştirakı, ordumuzun 100 illiyi, 95 illiyi və digər paradlarımızdakı onun çıxışları, onun işinə, xalqına, millətinə olan böyük sevgisinin bariz nümunəsi idi. Doğum günlərini hər zaman bir yerdə qeyd edən ailə 7 yanvar tarixinə onlar üçün özəl olduğunu deyir. Rəşadın doğum gününə gələndə bir dənə xatirəni istəyərdim sizinlə bölüşüm. Bizim ilk tanışlığımızda o məndən hansı gündə dünyaya gəldiyimi soruşanda dedi ki, bəs mən də ondan bir gün öncə dünyaya gəlmişəm 7 yanvar tarixində. Və bizim doğum günlərimiz həmişə bir yerdə keçirilirdi. Rəşad övladlarının yaxşı təhsil alıb həkim olmağını istəyirdi. Sanki ömrünün qısa olacağını bilirdi deyə, həyat yoldaşına səndən arxayınam deyirdi. İgid atanın balaca oğlu isə atasının vəfat etdiyini hələ də bilmir. Onun döyüşlərdə olduğunu və qayıdacağını ümid edir. Zamanın çoxunu bizi parka aparıb gəzdirirdi, bizi vətən sevməyi öyrədirdi özü kimi. Mən laf çox istəyirəm, atamı. Həyat yoldaşı Rəşadın timsalında Rəşadatlı Rəşadların, Raquf ruhlu qartalların şərəfinə musiqi də bəstələyib. Polkovnik leytinant Rəşad Atakişiyev 2019-cu ilin iyunun 24-də günorta saatlarında hərbi təlimlər zamanı həlak olub. Maya Sabirqızı, Rüfət Əliyev, İTV Xəbər.